Hər vaxtınız xeyir. Mövsüm yağışları son aylar Çində insan tələfatına və ciddi dağıntılara səbəb olub. Sonuncu belə ciddi dağıntılar və insan tələfatı Xınan vilayətində qeydə alınıb. Belə ki, ötən gün Xınan vilayətinə və daha çox da vilayətin inzibati mərkəzi olan Cıncov şəhərinə düşən yağıntının miqdarı 640 mm-ə çatıb. Bu da illik normaya bərabər olub. Yağış sularının törətdiyi fəsadlar nəticəsində 25 nəfər ölüb və 7 nəfər itkin düşüb. Cıncov şəhərinə düşən yağış küçələrdə böyük su axını yaradıb və binaların birinci mərtəbələrinə, sosial obyektlərə, restoranlara, dükanlara su dolub. Hətta metro stansiyalarına dolan su nəticəsində ciddi fəsadlar qeydə alınıb. Belə ki, hərəkətdə olan qatarlar su basması nəticəsində dayanmalı olub və tunellərə, metro tunellərinə su dolub. Ölənlərin də məhz bir çoxunun məhz metro tunellərində öldüyü bildirilir. Küçələr isə sanki böyük çayları xatırladıb. Şəhərdə ən yüksək səviyyədə xəbərdarlıq elan olub və bütün dövlət qurumları bu səviyyədə gücləndirilmiş iş rejiminə keçib. 200 minə yaxın insan şəhərdən təxliyə edilib, Cıncov şəhərindən təxliyə edilib. Ümumilikdə Xınan vilayətində yağışlardan əziyyət çəkən insanların sayı 1,2 milyona çatıb. Ölkənin əsas nəqliyyat qovşaqlarından hesab olunan Cıncov şəhərində, Cıncov şəhərindən və Cıncov şəhəri istiqamətində bütün təyyarələrin və dəmir yol qatarlarının hərəkəti dayandırılıb. Ümumilikdə 160 qatar və 260 təyyarə reysi ləğv olunub. Dəmir yol vağzallarında və aeroportlarda yüzlərlə sakin gözləyir hələ ki. Bundan başqa şəhərdə ictimai nəqliyyatın hərəkəti tam dayandırılıb, o cümlədən avtobusların, şəhərlərarası avtobusların hərəkəti dayandırılıb, magistral yollar, vilayətdən keçən magistral yollar bağlanıb. Təbii fəlakətlə mübarizə xeyli canlı qüvvə, texnika, o cümlədən minlərlə hərbiçi cəlb olunub. Fəlakətin miqdarı o qədər böyükdür ki, bunu sadəcə Fövqəladə Hallar Qurumları bunun öhdəsindən gələ bilmək və ona görə də ölkə rəhbərliyi təbii fəlakətlə mübarizəyə hərbiçilər də cəlb olunub. Ümumiyyətlə, qeyd olunur ki, bu təbii fəlakət Xınan vilayətində son 100 ilin ən ciddi, ən böyük təbii fəlakəti hesab olunur. Ümumilikdə vilayətdə yağın yağışlar 10 min hektara yaxın əkin sahəsində su altında qoyub. Cıncov şəhərindən sonra Sincon şəhərində də ciddi yağıntı qeydə alınıb, 609 mm-ə çatıb, bu da təbii ki, illik normaya təxminən bərabərdir. Cıncov şəhərində bir nəfər ölüb, iki nəfər itkin düşüb, xilas edicilər 3620 nəfəri təxliyə etmək məcburiyyətində qalıblar. Xınan vilayətindən keçən bir neçə çayda suyun səviyyəsi təhlükəli həddi keçib və şəhərin vilayətin müvafiq qurumları yaxın günlərdə şiddətli yağışların davam edəcəyi və çaylarda sellərin, daşqınların əmələ gələcəyi barədə proqnozlar verilir. Çin Xalq Respublikasının sədri Si Jinping müvafiq qurumlara müraciət təlimat verərək təbii fəlakətlə mübarizə tədbirlərində insanların sağlamlığının prioritet olduğunu bildirib. Qeyd edək ki, iyun ayından bəri başlayan mövsüm yağışları Çinin müxtəlif bölgələrində ciddi fəsadlar törədib. Sel, daşqın, torpaq sürüşmələri əmələ gətirib, insan tələfatı qeydə alınıb, əkin sahələri dediyimiz kimi xeyli əkin sahəsi su altında qalıb, binalara, fərdi evlərə ciddi ziyan dəyib, xeyli ev dağılıb. Ötən günlərdə Şensi vilayətində şiddətli yağışlar 5 nəfərin ölümünə 10 nəfərin itkin düşməsinə səbəb olmuşdu. Quzhou vilayətində isə şiddətli yağışlar 1 milyona yaxın insanın həyatına mənfi təsir göstərib. Bundan başqa, ötən gün Xınan vilayətinin Dınfın şəhərindəki istehsal müəssisələrinin birində qeydə alınan güclü partlayışa da məhz şiddətli yağışların səbəb olduğu bildirilir. Partlayışın gücü o qədər güclü olub ki, 1,5 km məsafədə yerləşən binaların şüşələri sınıbdır. Rəsmi qurumlar həmin partlayışda ölən və dağıntı barədə hələlik rəsmi məlumatlar açıqlamır. Qeyd edək ki, Çinin meteoroloji qurumu ölkə səviyyəsində xəbərdarlıq həddini 3-cü dərəcədən 2-ci dərəcəyə qaldırıb. Xınan vilayəti ilə yanaşı Çinin başqa bölgələrində də şiddətli yağışların törətdiyi fəsadlar davam edir və bu fəsadlarla mübarizəyə müvafiq dövlət qurumları cəlb olunub. Bizim çatdıracaqlarımız hələlik bu qədər, reali izləməyə davam edin.